Rusiya və Venezuela hərbi əməkdaşlığı genişləndirməklə bağlı razılıq əldə edib. Cənubi Amerikada sülhün bərqərar olması, təhlükəsizliyin təmini üçün razılaşdırılan sazişlə bağlı danışan Prezident Maduro bu addımı hazırki mərhələdə çox vacib qərar kimi qiymətləndirib. Biz Rusiya hökuməti ilə danışıqlar apardıq və hərbi əməkdaşlıq mövzusunu gözdən keçirdik. Artıq əməkdaşlıq istiqamətlərimiz bəllidir. Hərbi sahədə əlaqələrimizi gücləndirəcəyik. Bu, həm bizim ölkəmizin suverenliyi, ərazi bütövlüyü, həm də qlobal təhlükəsizlik üçün atılan mühüm addımdır. Artıq Bolivariyan silahlı qüvvələrinin komandiri Vladimir Padrino Lopesə və Venezuela ordusunun baş qərargahına Rusiya ilə hərbi əməkdaşlığın genişləndirilməsi barədə göstəriş verilib. Maduro'nun İspanlarla tarix boyu mübarizə aparan Simon Bolivar'ın adından götürülən siyasi hərəkatın hərbiləşdirilmiş strukturunu da xatırladaraq, ölkəsinin müstəqilliyini nümayiş etdirməsi Birləşmiş Ştatlara ünvanlanan mesaj kimi qiymətləndirilib. Çünki məlumdur ki, Maduro ölkəsinin sanksiyalardan əziyyət çəkməsində və bir növ iqtisadi mühasirəyə alınmasında bir nömrəli günahkar kimi Birləşmiş Ştatları görür. Vəziyyət o yerə çatıb ki, rəsmi Vaşinqton 20-dən çox ölkəyə Venezuela ilə bir sıra ticarət əməliyyatı aparmağı faktiki olaraq qadağan edib. Bu qadağı isə özündə ticarətin aparılacağı təqdirdə həmin ölkəyə də sanksiya paketinin tətbiqini ehtiva edir. Buna görə də Rusiyadan başqa digər ölkələr riskə getmək istəmir. Hətta Ruslar qərblə yaşanan gərginlik fonunda bir az daha irəli gedərək Venezuela ilə hərbi əməkdaşlığı gücləndirməyə doğru istiqamət alıb. Bəs görəsən bu proseslərin sonu hara aparır? Hadisələrin gedişatı müxtəlif istiqamətlərdə gedə bilər. Rusiyanın Venezueladakı hərbi varlığına gəlincə, bu mövzunu anlamaq üçün ölkənin konstitusiyasına baxmaq kifayətdir. Burada birbaşa olaraq yazılıb ki, ölkə ərazisində hərbi baza olmalı deyil və olmayacaq. Rusiya Xarici İşlər Nazirinin müavini Sergey Ryabkovun Kuba və ya Venezuelada Rusiyanın hərbi infrastrukturunun qurulmasına dair açıqlamasından sonra Birləşmiş Ştatlarda isterikanın müşahidə olunması məsələsinə gəlincə, burada bizim təəccüblənəcəyimiz bir şey yoxdur. Onlar həmişə kiçik hadisələri şişirdiblər. Bu əməkdaşlıqdan sonra bütün gözlər hazırda rəsmi Vaşinqtona yönəlib. Çünki hərb sahəsində Rusiyanın varlığı Venezuelanın təhdid səviyyəsini Birləşmiş Ştatlar üçün 1-5 artırır. Rusların Venezueladakı varlığı bir neçə diviziyadan ibarət raket sistemlərinin bura yerləşdirilməsi deməkdir. Bu diviziyalarsa Rusiyanın qlobal balansın təmini ideyası ilə tam şəkildə üst-üstə düşür.